kalamayız dostlar. Bu videoda biz sizə son dövrdə Azərbaycan sosial mediasında əmək və əhalinin sosial müdafiəsi naziri ilə bağlı olan məlumatlardan video düzəldib paylaşmışıq. Videoyu kəsməzdən öncə kanala abunə olmağı, videonu bəyənməyi və videonun aşağı hissəsindəki zəng butonuna toxunmağı unutmayın. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi aprelin 1-dən ailələrə uşaq pulu veriləcəyi barədə yayılan məlumatlara öz münasibətini bildirmişdir. Qeyd edək ki, yayılan məlumatlarda gələn aydan etibarən ailələrdə 3 yaşa kimi olan uşaqlara 80 manat, 3-7 yaşa kimi olan uşaqlara 50 manat, 7-17 yaşa kimi olan uşaqlara isə 40 manat veriləcəyi əks olunur. Nazirliyin mətbuat xidmətinin rəhbəri Fazil Talıbovun azvizyon.az-a verdiyi məlumata görə gələn aydan ailələrə uşaq pulu veriləcəyi barədə məlumatlar yalandır. Bu günlərdə sosial şəbəkələrdə heç bir rəsmi mənbəyə istinad olunmadan güya gələn aydan ailələrə uşaq pulu veriləcəyi barədə yayılan məlumatlar yayılıb. Bu məlumata heç bir halda inanmayın. Videonu izlədikdən sonra kanala abunə olmağı, videonu bəyənməyi və şərh yazmağı unutmayın. Thank you.